Yeni Kaledoniyada Fransa müstəmləkəçiliyinə qarşı etiraz aksiyası keçirilib, Azərbaycan bayrağı qaldırılıb. Kolonializminə qarşı təşkil olunan aksiyada 10 min nəfər iştirak edib. İştirakçılar Fransanın müstəmləkəçilik siyasətinə qarşı şüarlar səsləndirib, müstəqillik tələb ediblər. Aksiyada Azərbaycanla yanaşı BMT və Yeni Kaledoniya bayraqları da qaldırılıb. Onlar Azərbaycanın dövlət atributunu ön cərgədə daşıyıb tribunaya sancıblar. Etirazçılar bildiriblər ki, Azərbaycan hər zaman onların yanındadır. Neokolonializmlə mübarizəyə dəstək olur. Qeyd edək ki, noyabrın 21-də Bakıda qoşulma mərəkatının Bakı təşəbbüs qrupunun təşkilatçılığı ilə dekolonizasiya, qadınların gücləndirilməsi və inkişafı mövzusunda konfrans keçirilib. Prezident İlham Əliyev konfrans iştirakçılarına müraciət edərək Azərbaycanın qoşulma mərəkatının sədri kimi kolonializmə qarşı mübarizə aparan və azad olmağa çalışan xalqları dəstəklədiyini bildirib.